Amma bununla iş bitmir. Ayta xanım, gəlin sizinlə də bir eksperiment aparaq. Məlumdur ki, hər birimizin bankda olan kredit kartı var. Bunu sizə yadigar təqdim edə bilərəm. Çox sağ olun, bunu saxlayacağım. Mütləq saxlayacağım. Mənim ürəyimi oxudur. Hər birimizin kredit kartımız var və biz o kartı bankomata daxil edərkən müəyyən bir PIN kod yığırıq. Bu adətən 4 rəqəmli, 4 rəqəm ədəddən ibarət bir rəqəm olur. Mən istəyirəm ki, siz həmin öz PIN kodunuzu gözünüzün qabağına gətirəsiniz. Və indi təbii ki, sizin PIN kodunun hamısını göstərməyəcək cəmaata, sizin banka hesabınızı yarmasına. Amma çalışacaq, birinci rəqəmini tapmağa çalışacağım. Sizdən xahişim budur ki, 0-dan 9-a qədər sayasız. Redaktorumuz qulağımıza deyir ki, bilirsən, bilirəm, bilirəm, yadımdadır. Necə? 0-dan 9-a qədər sayasız. 0-dan 9-a qədər sayasız. Sayım. 1. Yox, yavaş-yavaş. 0, 1. Ha, 0-dan. Yavaş-yavaş. 0. 1. Düz gözümün içində baxın. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8. 8, 9. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Okey. Və istəyirəm ki, söyləyəsiniz birinci rəqəmi. PIN kodunuzun birinci rəqəmini. Söyləyin. 3. Mən sizdən qorxuram. Davam edək ikinci rəqəmdə. Tamaşaçılar bilsin. Sonra yoxlayarsın. Okey, tamam. İkinci rəqəmi düşünürük. İkinci rəqəmi. Aha. Dört rəqəmi. Aha, üçdən sonra gələni. Aha. Üçdən sonra gələni tapmaq istəyirik. Tamam. Yenə sayın zəhmət olmasa 0-dan 9-a. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Çox, çox, bildim. İkinci rəqəmi də söyləyin. 5. Burada nələr baş verir? Gəlin üçüncünü də deyək. Dördüncünü demərik tamaşaçılara. Yox, çünki mən o birisini unutdum. Mən unutdum o birisini. Ancaq ilk rəqəmi yadımda. Bir sual verim. Gözün qarası var, ondan tutursun. Baxın, tək gözün qarası deyil, psixoloji bir məqamdır. Belə bir söz var, əgər mən bunu sizə desəm, gələk sizi öldürüm. Öldürüm mənə, amma deyil. Amma deyil. Davam edəyəm mənə. Okey, bu qədər bəsdir. Mən unutmuşam. Okey, İndi unutdum birdən-birə. Okey, tamam. Onda bunu da sizə yadigar verirəm. Mən də bunu nəvələrimə göstərərəm.